Binəqədi rayonunda yaşayan paytaxt sakini olan bir nəfər rayon polis idarəsinin 5-ci polis bölməsinə müraciət edərək ona məxsus Tofaş markalı avtomobilin naməlum şəxs və ya şəxslər tərəfindən qaçırıldığını bildirib. Bölmə əməkdaşlarının keçirdikləri təxirəsalınmaz əməliyyat tədbiri nəticəsində nəqliyyat vasitəsini uğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Zaur Fətəliyev saxlanılıb. Onun qaçırdığı avtomobil polislər tərəfindən müəyyən edilərək sahibinə qaytarılıb. Faktla bağlı saxlanılan şəxs barəsində 5-ci polis bölməsində toplanan materiallar Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib, araşdırmalar davam etdirilir. Bir iki razələr olardı. Bu Binəqədi yolundan keçirdim, bir gördüm bir sarı topaş durub yolun qıranda. Qapısını vurdum, qapı açıldı. İçəridə bir əyri dəmir vardı, skorusun yanında. Onu saldım, xoddandı. Biraz sürdüm, getdim. Getdim elitin yanında, saxladım, düşdüm, çıxdım, getdim. 3 gün sonra polis əməkdaşları gəldi mənim. Məqsədim o maşını söküb satmaq, yəni nəsə eləmək fikrim olmayıb da. Məqsədim ancaq o maşını sürmək olub.